Bugünkü dərsimiz Excel-də ən vacib olan vərəqlərin bir-birindən əlaqə yaratmağın və onların o əlaqədən istifadə edərək rəqəmlərin dəyişdirilməsi və burada hansı qayda var, hansı məntiqə uyğunluq var, biz hal-hazırda biz onları öyrənmək fikrindəyik. Hesab edəyin ki, sizə tapşırıq verilib ki, illik hesabat verilməlidir. İllik hesabatı verilmək üçün ilk olaraq hesab edin ki, birinci rüblüyü siz təhvil verməlisiniz. Birinci rüblüyə yanvar, fevral, mart aylardır. Belə hesab edin ki, güya ki, bizim hər hansısa bir mağazindir və orada kitab, dəftər, qələm satılır. İndi baxdığını görürsünüz ki, məsələn, satılan mallar ədəd, qiyməti, ümumi. Və ümumi sarı rəngdə, sarı qırmızılı olaraq biz yanvar ayında satışın ümumi toplam qiyməti toplamı yazılıbdır. Fevral ayında da eynidir, fərqli qiymətdir, budur. Biz isə ümumi olaraq bir ədəd sheet, yəni vərəq yaratmışıq, adını qoyduq ümumi. Biz burada çalışacağız ki, digər vərəqlərdə olan məlumatları birləşdirərək burada ümumi bir qiymət, toplam qiymət yazaq. Bunu necə etmək lazımdır? İlk olaraq hesab eləyək ki, satılan mal kitabdır, kvartal üzrə satır. Bunun üçün biz belə etməliyik. Lazım olan kitab bölməsinə, kvartal üzrə satış hissəsinə gəlirik, bərabər yazırıq. Sum, yəni summary. Ondan sonra bu bizim asan olsun da işimizi, həm buna vurursunuz. Burada yazılır number 1, number 2, number 3 və s. 200, gördüyünüz ki, 255 ədəd və number, yəni rəqəm əlavə edə bilərik. Həmin bu yerdə vurursunuz. Gəlirsiniz yanvar, kitab hissəsindən vurduruz. Ondan sonra bu hissəyə eyni həmin yeri tıklayırsınız. Gəlirsiniz fevral, fevralı seçdiniz. Ondan sonra yenə mart ayını seçirsiniz. Gördüyünüz ki, hamısını yığdıq və okey. Gördüyünüz kimi, deməli, kvartal ərzində biz 1130 manatı kitab satmışıq. Eyni olaraq biz digərləri üçün yazırıq. Funksiyonu vururuq. Bu dəfə dəftər fevral ayı mart ayında. Gördüyünüz kimi 31-dir. Eyni formada da biz digər üçün yazırıq. Eyni yerdən vururuq. Yanvar ayı üçün. Ondan sonra fevral ayı üçün seçdik. Enter basmaq yetər. Ondan sonra mart ayı üçün enter basmağımız yetər. Və okey. Biz ümumi olaraq eynisini oradan yaza bilərik. Hesabatı. Eyni formada da biz ümumi toplam hissəsi üçün edirik. Həmin bu bölməyə vururuq. Keçirik yanvar üçün. Fevral üçün. Və mart ayı üçün. Və okey. Vəssalam. Bizim işimiz bu qədərdir. Yəni biz bunun üstünə tıklasaq, görün necə yazılıb. Bərabərdir. Sum, yəni summary, yanvar, bölünən idarə işləsi 5-5-də. Yəni bu o deməkdir ki, yanvar bu sheet-in, yəni vərəqin adıdır. Ondan sonra idarə işləsi gəlir. Ondan sonra gəlir xananın onun koordinatı, yəni 5, D5. Eyni formada da fevral, mart və s. Bu sadəcə bir qaydadır. Bu qaydanı edərək siz istədiyiniz tapşırığı yerinə yetirə bilərsiniz.
Sadəcə bu qaydaya uyğun olaraq işləsəniz, sizin bir heç bir səhviniz olmayacaqdır. Əlbəttə ki, əgər siz bir neçə dənə ki, belə deyək ki, Excel faylına olan şitləri birləşdirirsinizsə də, fərqləri birləşdirirsinizsə də, bu tamamilə fərqli bir şey. Bunun üçün də eyni formada edirsiniz və gələcək dərslərimizdə inşallah biz vərəqlərin yox, tək vərəqlərin yox və fərqli-fərqli Excel faylların, yəni işləm kitabların, workbookların bir-biri ilə necə əlaqələndirmək mümkündür, onu öyrənəcəyik. Hər hansısa da bir sualınız olsa bununla əlaqədar Şagirdat saytı vasitəsilə siz öz fikirlərinizi, öz suallarınızı göndərə bilərsiniz. Bugünə bu qədər.